Əvvəla bilirsiniz ki, mən bu birinci dəfə deyil seçkilərə qatılıram və 2003-cü ildə mən seçkilərə qatılmışdım. O zaman İlham Əliyevi seçkilərdən sonra ilk təbrik edən mən olmuşdum və bunu bir yeni bir Azərbaycan dənəmənin başlanmasının qoyulması kimi də bu qəbul olunmuşdu. Və mən düşünürəm ki, biz milli qüvvə olduğumuz üçün bizim fəaliyyətimizin özü baxmayaraq ki, biz müxalifətdə hökumətin nöqsanlarını kifayət qədər parlamentdə də ciddi tənqid edirik, mətbuatda da, amma milli qüvvə olduğumuzdan elə bizim fəaliyyətimizin özü İlham Əliyevin prezident kimi indiyə qədər ki, dövrdə ona dəstəkdir. Yəni, prezident bütün milləti təmsil elədiyinə, dövləti təmsil elədiyinə görə yəni, milli mövqədə dayanan istənilən partiyanın fəaliyyəti elə həm də o prezidentə dəstəkdir. Xüsusilə də bizim kimi belə deyək, təhdid olunan ölkələrdə. O baxımdan yəni, xüsusi bir dəstəkdən söhbət gedə bilməz, amma yenə deyirəm, milli məsələlərdə biz hər zaman sözümüzü demişik. Necə ki, Rusiya bu Milli Şura məsələsini ortaya bunu ilk ifşə edənlərdən və bu Milli Şuranın Rusiyanın batlı belə deyək, bir layihəsi olduğunu söyləyən məhz bizim partiya olub, mən almışım.